Bakının metro işçiləri SSR-nin 50 illiyi şərəfinə sosialist öhdəliklərini ləyaqətlə yerinə yetirdilər. Metropolitenin yeni xəttinin istifadəyə verilməsinə həsr olunmuş mitingdə çıxış edənlər, inşaatçıların fədakar əməyini yüksək qiymətləndirdilər. Bakı Şəhəri İcraiyyə Komitəsinin sədri Aydın Məmmədov, yeni xəttin rəmzi açarını Bakı Metropoliteninin rəisi Nuriyevə təqdim etdi. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Əliyev yoldaş, bütün bakılıları, yeni metro xəttinin çəkilişində iştirak edənləri təbrik etdi. Respublika partiya və hökumət rəhbərləri ilə inşaatçıların səmimi görüşü oldu. Əliyev yoldaş, neftçilər stansiyasının girəcəyindəki qırmızı lenti kəsdi. Metronun yeni xətti öz sərnişinlərini qəbul etdi. Fədakar metro inşaatçılarına yeni-yeni əmək qələbələri arzulayırıq.